Deməli uşaqlar biz keçən həftə ədəbiyyatdan da keçmişdik. Mən yaz mətnini keçmişdim. Yaz mətni vaxtını çəkdim. Hə, tamam, yadıma düşür. Kim gəlib danışar? Uşaqların çox halini qaldırır. Deməli kimi seçim? Aydan sən gəl danış. Mən Aydan yoxsa o birisi Aydan? Aydan sən gəl. Sən o birisi yox sən. Tamam müəllimə. Zamanlarda bir tacir. Hazırsınız uşaqlar? Tacir İlyas adlı bir qul var idi. Həmişə kimi. Bir gün Hazırıq. tacirin bütün Əgər hamımız hazırıqsa, idi. gəlin bu xaosu başladaq. Başlayıb dedi. Ağa, buna sat nə var? Get mən qul bazarında sat və 500 tüməndən artıq qiymət qoyma. Aydan, tərəfsi mənə 1 manat verərsən, nə olar? 1 manat, 1 manat, 1 manat. Evet, Mano. Evet. Süper değil. Bu at yaxşı. Ay tərəfə heç 1 manatım yox. Sən necə 1 manat ver? Ay silahını üst. Aydan, sən dərs danışmağa gəlmişsən, yoxsa gülməyə gəlmirsən? Dərs danış. Birinci mərhələ uğurlu oldu. İndi ikinci mərhələyə keçə bilərik. Padşah sağ olsun, bu ata öküz süd veriblər, ona görə də o da öküz kimi suya girən kimi yatır. Ay, nasıl ama camış süd vermişlər, öküz südü yox, orasını səhv edir. Bildin, o kadar da büyük səhv deyil ki. Mən bu almaza 40 tümən qiymət verərəm. Bir sənə əslən almaza 30 tümən qiymət qoymuşdu, 40 tümən yox. Bir sənə belə 10 tümən fərqdə, amma yenə də məncə bu da vacibdir, ona görə də 30 tümən desən yaxşı olar. İcazə ver, normal nağılı danışın. Aydan, sən yox 3 IQ-lu uşaqlara baş qoşursan. Sən normal mətnini danış. Mən sən mətnini danışmaq üçün çağırmışam bura. İkinci mərhələ də uğurlu oldu. İndi arxanci mərhələyə keçə bilərik. İlyas iynələrin hamısını götürüb bir-birinin arasına qoydu. Kağızı da qayısından çıqlı-çıqlı hissələrə böldü. Ondan sonra da Quranı öpdü. Ən sevdiyin Harry Potter obrazı kimdir? Nə? Ən sevdiyin Harry Potter obrazı? Əlbəttə Hermione. Mən eşitmişəm ki, ayda qurbağa tutublar. O məlumat düzdür? Nə? Ayda qurbağa? Valla mən çeşitləmişəm. Siz bunları hardan öyrənirsiniz? Yox, əlbəttə. Ən sevdiyin kət sayısı kimdir? Ən sevdiyin kət sayısı? Hardan bilin mən kət sayı qalsın? Valla ən sevdiyim. Game of Dream Hunter sən çox hansı manatı sevirsən? Əlbəttə ki, Free Detective şey oldu. Ən sevdiyin kət sayı manatı Game Boy'dur. Düzdür, Game Boy'dur. Mən çoxdan soruşmaq istəyirəm. Ən sevdiyin kitab nədir? Ən sevdiyim kitab Harry Potter dördüncüsüdür. Aydan, sən demədin bu uşaqlara baş qoşma. Başa bir sənə, sən 2 yazacağam. Sən daima da bunlarla danışırsan, mətnini danışmırsan. Sən bunlarla daha çox danışırsan, mətnini heç danışmadın sən. Və siz uşaqlar, mən sizin hamınıza 2 yazacağım. Olar Məhməd, olar. Sizdən sonra danışacağım mən. Olar ki, yazmayayım müəllimə. Mən sən demişim bilən mətn danış. Sən nə deyirsən, kət sayı nə deyirsən? Yox, bir 9 ay. Gətir görüm 10 günləri, mən 12-ni yazacağım. Nə olursa olsun.